Elə qudalar oxuyacam. Çünki hələ ki o məclis mənim bu havamı bilmirəm, tuta biləcək ya yox, gəl görək ortalığa. Xoş gəlmisən məclisə, ay qudam, ay qudam, gəlişinə çox şadam, ay qudam, ay qudam, şad olmuşam bu axşam, ay qudam, ay qudam, sən qapıdan girəndə, ay qudam, ay qudam, sən evimizin bəzəyisən, bəzəyisən, ay qudam. Ohum ki bir əbədi sən, əbədi sən, ay qudam, qudam, ay qudam, ən əziz adam, mehriban qudam. Qudam, ay qudam, ən əziz adam, mehriban qudam. Sən evimizin bəzəyi sən, bəzəyi sən, ay qudam. Ohum ki bir əbədi sən, əbədi sən, ay qudam. Sən evimizin bəzəyi sən, bəzəyi sən, ay qudam. Bir budağın özəyi sən, özəyi sən, ay qudam. Eşk olsun. Bacı kardeşim, bizi karşılasın bacı kardeşim.